Sosial şəbəkələrdə gənc oğlanın pulun üzərinə tüpürməsi ciddi müzakirələr səbəb olub. TV24 xəbər verir ki, video görüntüləri nə zaman və harada lentə alındığı məlum deyil. Gənc oğlan marketlərdən birində ödəmə terminallarına yaxınlaşıb ödəniş edir. Lakin o, ödəniş etməzdən əvvəl əskinasının üzərinə tüpürür və bunu kameraya göstərir. Sosial şəbəkə istifadəçiləri tərəfindən müzakirə edilən görüntülər qısa zamanda səhifələrdə paylaşılıb.